Kanalımıza hoş gəlmişsiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Sentyabrın 2-si səhər saatlarında Azərbaycan ordusunun Şahbuz və Kəlbəcər rayonları istiqamətində yerləşən mövqələri üzərində kəşfiyyat uçuşları keçirməyə cəhd göstərən Ermənistan silahlı qüvvələrinə məxsus pilotsuz uçuş aparatlarının PAO, Səyyar Yerüstü İdarə Etmə Stansiyası məhv edilib. Bu barədə Sfera, Azra Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd edək ki, bu stansiyadan ordumuzun müxtəlif istiqamətlərdə yerləşən mövqələri üzərində kəşfiyyat aparan və zərbə endirən PAO-ların idarə olunması üçün istifadə olunurdu.